Türkiyə Əfqanıstana davamlı olaraq dəstək göstərəcək. Kanal 13 xəbər verir ki, bunu Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyip Erdoğan deyib. Hüquq və ədalət tələblərimizi siyasi riyakarlıq kimi qəbul edənlər məzlumların səsi, nəfəsi və ümidi olduğumuzu anlamalıdırlar. Dostlarımıza və qonşularımıza özümüz üçün nə arzu ediriksə, onu da arzulayırıq. Bunu dünən Suriyada etdik, Liviyada və Qarabağda da etdik. Sabah Əfqanıstandakı və digər ölkələrdəki qardaşlarımızı da eyni ədalətli münasibətlə dəstəkləyəcəyik. 15 iyul bu cəhdin simvoludur, o deyib. Bundan əvvəl Erdoğan ölkəsinin Amerika Birləşmiş Ştatlarının maliyyə dəstəyi ilə Əfqanıstanda hərbi kontingent saxlamağa hazır olduğunu açıqlayıb.